Peyğəmbərliklə imamətin bir dənə fərqini deyəcəm sizə. Amma bu fərqi deməmişdən də qabaq bunu da deyim. Bəzən biz bu fərqlərdən danışanda kimsə elə bilir ki, biz əstəğfirullah, məsələ imamlarımızı Peyğəmbərimizdən üstün bilirik. Yo, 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 yo. Yadınızdan çıxmasın ki, bizim əziz Peyğəmbərimiz Məhəmməd ibn Abdullah sallallahu aleyhi və alihi və səlləm özü də imam olub. Yəni Peyğəmbərliklə yanaşı həm də imam olub. İbrahim peyğəmbər peyğəmbərliklə yanaşı həm də imamdır. Amma hər peyğəmbərə bu nəsib olmayıb. Yadınızda qalsın. İsa peyğəmbər əleyhissalam peyğəmbərliklə yanaşı imamdır. Amma onun zamanında yaşayan Zəkəriyyə peyğəmbər peyğəmbər də Allahın salamı olsun ona, amma imamdır. Yəhya peyğəmbər Allahın salamı olsun ona peyğəmbərdir, amma imamdır. Amma eyni zamanda yaşayırlar. İsa peyğəmbər həm peyğəmbər həm imamdır. Musa peyğəmbər əleyhissalamın zamanında Harun peyğəmbər də var, Şüeyb peyğəmbər də var. Hə? Şüeyb peyğəmbər onun qaynatasıdır, qızın verib ona. Harun peyğəmbər də qardaşıdır, bunlar elə bir-birinin yanındadır. Nəinki ölüb sonra bu peyğəmbər olub, yox. Elə eyni zamanda üçü də peyğəmbərdir, amma imamət kimdədir? Musa əleyhissalamdır. Bizim əziz peyğəmbərimiz də sallallahu aleyhi və alihi və səlləm peyğəmbərliklə yanaşı həm də imamdır. Bunu yaddan çıxartmayaq. Ancaq biz burada indi peyğəmbərlə imamın fərqindən danışmırıq. Peyğəmbərliklə imamətin fərqindən danışırıq. Bunlar başqa-başqa işdir. Nə fərqi var? Bir dənə əsas fərqin deyirəm. Birinci dediyim ola bilsin biraz qəliz olsun, sonra misalla izah eləyəcəm. Peyğəmbərlik insanlarla Allah arasında rabitədir. İmamət də insanlarla Allah arasında rabitədir. Bu, oxşar tərəfləridir. Amma fərqli tərəfi ardadır. Peyğəmbərlik, nübüvvət insanlarla Allah arasında ilahi, zahiri feyz üçün rabitədir. Amma imamət isə insanlarla Rəbbin arasında batini, mənəvi ilahi feyzin rabitəsidir. Nə deməkdir bu? Zahiri feyz nədir, batini feyz nədir? Məsələn, bir nəfər ata öz oğluna deyir, deyir, mənim balam, əxlaqlı ol, ədəbli ol, nalayıq söz danışma. Söz, söz dedi ona, göstəriş verdi ona. İndi əməl eləsə, əlhəmdülillah, hidayət tapacaq. Düz yolda olacaq. Əməl eləməsə, hidayət tapmayacaq, düz yolda olmayacaq. Bu, zahiri feyizdir. Bir də var ki, ata övladına demir, əxlaqlı ol, ədəbli ol. Onun öz batinində olan əxlaq, ədəb, tərbiyə genetik olaraq onun övladına keçir. Bu oldu hansı feyiz? Hə, bu oldu batini və mənəvi feyiz. Burada daha yoxdur. Burada söz yoxdur, göstəriş yoxdur. Burada demir sən ədəbli ol, əxlaqlı ol. Burada öz canında genetik olaraq ötürülür övlada. Burada isə, birincidə şərt nə idi hidayətçinin o göstərişə əməl eləmək. Amma ikincidə isə bir dənə şərti var. Gərək tutum olsun ki, həmən o atada olan gözəllikləri qavraya biləsən. Orada tutum lazımdır. Deməli, Peyğəmbərə itaət eləmək üçün nə lazımdır? Göstərişinə əməl etmək, buyurduqlarına əməl etmək. Amma imamın ardınca getməkdən ötürü həmən ilahi feyzi əldə eləmək üçün, əxs eləmək üçün tutumun olmalıdır. Bax, indi bildiniz niyə 30.072 nəfər müqabilində buna görə. Bax, bu da İmam Hüseyn əleyhissalamın Kərbəlasında o mənzərənin fərqi bax budur. Peyğəmbər sələvat, bir dənə də başqa fərq deyim. Peyğəmbərliyin hidayəti, ona deyilə iraətü təriq, yəni yolu göstərmək. O yolu göstərir. Və mə aləynə illəl bəlağul mubin. Quranda nə qədər ayə var, elə Yasında da var, siz də əzbə bilirsiniz. Və mə aləynə illəl bəlağul mubin. Yalnız və yalnız bizim öhdəmizə olan açıq-aşkar çatdırmaqdır. Peyğəmbərlərdir. Peyğəmbərliyin vəzifəsi budur. İraətü təriq, yolu göstərmək. İnsan yolu göstərirəm, buyur, get bu yoluna. Yaxşı yox, bu gözəl budur. Gedərsən, əlhəmdülillah, gedmərsən, özün bilərsən.
Peyğəmbərlik bəlağul mübin, çatdırmaq üçün gəlib, yol göstərmək üçün gəlib, yol göstərməyin vasitəsidir olar. Amma imam necə? İmam da iraətü tərik, yox. İmam yolu göstərməlidir, Peyğəmbərin dediklərini çatdırmalıdır. Ondan əlavə, mətluba da çatdırmalıdır, hədəfə çatdırmalıdır, məqsədə çatdırmalıdır. Yoxsa imamət, hə, ona görə, yadınızda qalsın, imamətin düşməni həmişə çox olub. İmamətin düşməni həmişə çox olub. Peyğəmbərliyə nisbətdə. Nə üçün? Çünki peyğəmbərlik insanlara, məsələn, indiki dövrdə olsaydı, deyərdi ki, ey insanlar, qadın, kişi, məclisi ki, qarışıq oldu, hə? Ora, məsələn, getmək olmaz, haramdır. Kim də əməl eləyərdi, eləyərdi, eləməzdi, eləməzdi. Amma imam belə demir, imam deyir, ey, filan kəs, niyə hara gedirsən? Hara gedirsən? Hə, bunu deyəndə insanlar düşmən olur adamla. O birincin deyəndə cəmaat düşmən, deyir, nə qəşəng danışdı ağa? Ağa halal haramdan bilsən nə qəşəng danışır. Amma elə ki, dedim ki, ey cəmaat, ey namaz qılanlar, ey dizləri qabar olan səcdədə, gedməyin haram məclisə, gedməyin o toy məclisləri ki, onlar haram üstündə qurulub, bunu ki, dedim, vəssalam, ki, düşmən olacaqlar. Daha yaxşı danışmaq orada getmir. Başlayacaqlar orada ki, ay, bunu nə danışır, ay, bu? Bir şey olsa tapacaqlar, olmasa özləri eyb uyduracaqlar, bir böhtan, bir nəsə, hə, olmaz, bunu gərək isqat eləyək, bunu gərək gözdən sala hökmə. İnsanlar bunu xoşlamır. İmamın da vəzifəsi budur. İmamətin də vəzifəsi budur. Neynəsin imamət? İmamət təkcə yolu göstərməklə kifayətlənmir. İmamət gəlir ki, tutsun insanların qolun, aparıb hədəfə çatdırmalıdır. Peyğəmbər sələvatullah əleyh və ali Məkkə dönəmində çatdırırdı insanlara. Hökmü çatdırırdı insanlara. Hər kəs qəbul eləyər, eləməz, eləməz, eləməz. Amma imamlıq vəzifəsi ortaya gələndə, yox, bundan kifayətlənmir. Gərək o hədəfə, ona görə Allah Taala imamətə batini, mənəvi, feyzi, ilahi feyzində rabitəsi olmaq qabiliyyəti verir ki, kimdə tutum varsa əgər, amma şərt budur, gərək tutum ola, tutum, həcm ola. Həcm ola ki, sən həmən ilahi feyzi qəbul eləyəsən. Bunun şərti budur. Ona görə danışmışam sizə Aşura günü. İmam Hüseyn əleyhissalamın Ömər ibn Səd çox düşünürdü, fikirləşirdi ki, bacardığı qədər döyüşdən qaçsın, hərbdən qaçsın. Ona görə yox, ürəyində bir şey vardı, vicdan filan. Yox, yox, sadəcə qorxurdu, döyüşdən qorxurdu. Ona görə deyirdi ki, necə eləyək bu? Məsələ həll olunsun döyüşsüz, məşvərət, məsləhət. Bir nəfər durdu onun dəstəsindən, dedi ki, sən lazımdır ki, İmam Hüseyni öldürmək, mən eləyərəm bu işi. Necə eləyərsən? Dedi, gedərəm, mənim Hüseynə sözüm var, oturaram üzbəyüz, qılıncımı çıxardaram, qəflətən vuraram onu. Dedi, get. Gəldi həmən insan, əgər demək olarsa, Həbib ibn Məzahir çıxdı onun qabağına, Hə, Həbib ibn-i Məzahirə ona görə deyirlər ki, Babul Hüseyn, Hüseynin qapısı. Elə ona görə də ayrı dəfn olunub. Bilirsiniz də, Kərbəlada şəhidlər necə dəfn olub? İmam Hüseyn, Əli Əkbər, Əli Əsxər bir yerdə dəfn olunub. Əli Əkbər İmam Hüseynin ayaq tərəfindədir, Əli Əsxər sinəsi üstündədir. Qalan bütün şəhidlər bir qəbirdə dəfn olunub, təkcə Həbib ibn-i Məzahir ayrı dəfn olunub. Həzrət Əbülfəzl Abbasın da heç hərəmi ayrıdır. Yəni, bu bir hərəmin, İmam Hüseynin hərəminin içindəkiləri deyirəm mən. Ona görə bəziləri ola bilsin, gedəndə onu yaxşı başa salmırlar, gedir bilmir, hansı zirək hansıdır. İmam Hüseynin zirəhində 3. İmam Hüseyn, Əli Əkbər, Əli Əsxər. Digər o zirəhdə bütün şəhidlərdir, Həbib ibn Məzahir təkdir. Elə bəzilər də bunu belə izah edirdir. Çünki o İmam Hüseynin qapısıydı. Ondan keçməmiş İmam Hüseynə keçmək olmazdı Aşura günü. Ona görə İmam Zeynəbin ağa onu belə dəfn elədi ki, elə onu ziyarət edin, sonra gəlin İmam Hüseynin zirəhinə.
Gəldi həmən bu, nə istəyirsən, Həbib dedi ona, dedi, mən Hüseyni istəyirəm, dedi ki, silahı ver, keç. Dedi, mən silah vermirəm. Dedi, onda olmaz Hüseynlə görüşmək, qayıtdı. Gəldi Ömər bin Səadə, mən sizə necə danışdım, o da belə danışdı. Ömər bin bir başqa cavan durdu ayağa, dedi ki, mən gedirəm. Dedi, axı gördün də, silahla qoymurlar. Dedi, mən qılıncı verərəm, xəncəri əbamın altında saxlayaram, zirəhimin altında, xəncərlə vuraram. Dedi, get. Bu cavan gəldi, yenə eyni şey. Həbib çıxdı qarşısına, qılınc verdi qılıncı. Gəldi, oturdu İmam Hüseynlə üzbəyüz. Tarix gör, nə yazır. Deyir, İmam Hüseyn ona heç nə demədi. Bircə başını qaldırdı, baxdı ona. Amma bu nə baxışdı? Valla, bunun izahına hamımız acizik. Mən də acizəm. İmam Hüseyn onu baxmayla o cavan o xəncəri çıxartdı, qoydu İmam Hüseynin qabağına, dedi, ağa, mənim bağışdı. Mən gəlmişdim səni vurmağa, amma icazə ver, qalım sənin yanında. Mən də ora getmirəm. Bu hansı baxışdı? Bu, o dediyim həmən imamətə Allahın verdiyi İlahi feyzin, batini feyzin rabitəsi babudur. Amma o cavanda da tutum var idi ki, onu götürdü, əxs elədi. Mənim babu bu əziz gecədə Allahdan istəyim budur. Ki, ağamız, mövlamız bizim bu məclisə də bir də nəzər eləsin. O mərhəmət gözü ilə, o mehribançılıq gözü ilə, o imamət gözü ilə. Dərdi olanların da Allah dərdin rəva eləsin.